Əyləncə mərkəzi sözü sizə qəribə gəlməsin. Kənddə əyləncə mərkəzi deyəndə ilk ağlınıza gələn nədir? Bunlar? Əlbəttə, bəlkə də belə də ola bilər. Amma belə əyləncə mərkəzləri şəhərlərdə də var. Bəs kənddəki əyləncə mərkəzi necə olsa şəhər əhalisi, şəhərdən kəndə gələn uşaqlar üçün maraqlı ola bilər. Aydındır ki, fərqli və özünə məxsusluğu ilə. Adi və sadə materiallardan hazırlanması mümkün olan, böyük ağaclardan aslan yerləncəklər, daşlardan, kollardan hazırlanan labirintlər ilə birlikdə, beş daş, bənövşə, dirə döymə, dəsmal aldı qaç, çatı götürdü, çilingə ağac, gizlənqaç, göz bağlıca, halay və s. qədim xalq oyunlarının birgə oynanılmasının təşkili ilə keçən əyləncələr kənd əyləncə mərkəzini tam fərqli və maraqlı zaman keçirmə imkanı yaradan məkana çevirə bilər. Yeni təəssüratlar, yeni xatirələr ovuna çıxan turistlərə isə nə zamansa babalarının, nənələrinin oynadıqları oyunları oynamaq, bu oyunlarda özlərini sınamaq imkanını əsl tapıntı, nadir bir imkan kimi təqdim etmək olar. Belə bir əyləncə mərkəzini yaratmaq üçün isə əlavə vəsaitə ehtiyac yoxdur. Boş, uyğun bir ərazidə əl altında olan vasitələrdən yerlənəcəklər, ağac kötüklərindən oturacaqlar hazırlayıb, hər oyun üçün oyunun şərtlərinə uyğun meydançalar hazırlamaq, meydançaların sərhədini isə xırda çaydaşları düzməklə qeyd etmək bəs edir ki, kənd əyləncə mərkəzini hazır olsun. Yeni biznes ideyanız uğurlu olsun.